Komissiya baxacaq, bu məsələyə də baxacaq. Elə komissiya ona görə yaradılıb ki, bu məsələyə və bütün başqa məsələlərə baxsın. Və indi müşavirənin yekunu olaraq prezidentin sərəncamı hazırlanmalıdır. Bütün tapşırıqlar orada yer almalıdır. Eyni zamanda proqram artıq imzalamağa hazır olmalıdır. Və hesab edirəm ki, bütün bu işlərdə adiyyatı qurumlarla yanaşı ictimaiyyət nümayəndələri də iştirak etməlidir və komissiya öz işində ictimaiyyət nümayəndələrini də cəlb etsin. İlk növbədə alimlər bu işlərdə fəal rol oynamalıdırlar və su ehtiyatlarımızın qiymətləndirilməsində və su ehtiyatlarının artırma deməli ehtimalının dəyərləndirilməsində və bütün digər işlərdə alimlər mütləq iştirak etməlidirlər. Ekologiya üzrə mütəxəssisləri mütləq cəlb eləyin bu işlərə. Çünki biz sudan elə istifadə etməliyik ki, ekoloji tarazlığa bunun mənfi təsiri olmasın. Çünki bəzi ölkələrdə biz tarixdən bilirik, böyük su layihələri icra edilirdi, amma mənbələr və su ehtiyatları düzgün təhlil edilmirdi. Ona görə indi su varma üçün bunun yaxşı təsiri olubdur, amma ekoloji vəziyyəti gərginləşdiribdir. Ona görə mütləq ekologiya üzrə mütəxəssislər cəlb edilməlidir. Qeyri-hökumət təşkilatları cəlb edin, vətəndaş cəmiyyətinin nümayəndələri də bu işlərdə fəal olsunlar və sizin bəlkə də görə bilmədiyiniz məsələləri onlar diqqətə çatdıracaqlar. Media nümayəndələrini cəlb edin. Hesab edirəm ki, geniş mətbuat konfransı keçirilməlidir. Ümumiyyətcə, bütün dövlət qurumları mətbuatla çox sıx əlaqədə olmalıdır və müntəzəm olaraq görülmüş işlər haqqında məlumat verməlidir. Bizim bu müşavirəmiz də bir növ vətəndaşlara verilən hesabatdır. Eyni zamanda vətəndaşlar bilsinlər ki, biz hansı işləri görməyi planlaşdırırıq və onlardan da təkliflər gözləyirik. Çünki əgər bu müşavirələri biz qapalı şəkildə keçirsək, heç kim bilməyəcək, onda yerlərdən təkliflər gəlməyəcək. Ona görə bu müşavirə də ictimaiyyət üçün açıq olacaq və yerlərdən təkliflər, əlbəttə ki, hesab edirəm ki, işimizə köməklik göstərəcəkdir. Təbii ki, bütün bu işlər böyük vəsait tələb edir. Ona görə hökumət və adiyyatı qurumlar, Maliyyə Nazirliyi, İqtisadiyyat Nazirliyi, digər qurumlar xərclər smetasına çox dəqiqliklə baxmalıdırlar. Qətiyyən imkan vermək olmaz ki, xərclər süni şəkildə şişirdilsin. Bütün icra ediləcək layihələr açıq tender əsasında görülməlidir. Çünki bəzi hallarda bizdə korporativ maraqlar üstünlük təşkil edir və elə hallar var ki, bir və bir neçə şirkət bütün tenderlərdə qalib gəlir. Əlbəttə, elə layihələr var ki, ancaq bunu təcrübəsi olan və böyük layihələrdə iştirak edən şirkətlər icra edə bilər. Bu təbiidir. Ancaq bu layihələrlə bağlı bir çox sahələrdə kiçik, orta həcmli, o qədər də böyük peşəkarlıq, kvalifikasiya tələb etməyən layihələr də olacaqdır, kontraktlar da olacaqdır. Ona görə yerli sahibkarlar, onlar da hazır olsunlar. Çünki biz doğrudan da böyük infrastruktur layihələrinin icrasını davam etdirəcəyik. Ona görə ictimai nəzarət təmin edilməlidir. Smetalara, xərc smetalarına çox ciddi dövlət nəzarəti də olmalıdır. Əlbəttə ki, bütün bu işləri səmərəli şəkildə davam etdirmək üçün vahid idarə etmə mexanizmi işlənməlidir. Bu tapşırıq da mən verirəm, bunu da hazırlayın ki, bundan sonra ancaq koordinasiya şəklində bu işlər görülsün. Komissiya, adiyyəti qurumlar, bugün su təsərrüfatında fəaliyyət göstərən 4 qurumumuz var. Deməli, Azərsu, Meliorasiya
və Su Təsərrüfatı Səhmdar Cəmiyyəti, Fövqəladə Hallar Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi. Ona görə bu qurumlar, ondan sonra geniş ictimaiyyət, alimlər, ekologlar, Prezident Administrasiyası, Nazirlər Kabineti ümumi rəhbərli etməlidirlər, nəzarət etməlidirlər ki, bütün bu işlər planlı şəkildə həll olunsun və biz yaxın gələcəkdə su təhlükəsizliyimizlə olan problemləri də həll edək. Necə ki, enerji təhlükəsizliyi məsələləri həll olundu, nəqliyyat təhlükəsizliyi məsələləri həll olundu, indi ərzaq təhlükəsizliyi məsələlərinin həllinə biz yaxınlaşırıq, su təhlükəsizliyi məsələləri də öz həllini tapmalıdır.